Binəqədi rayonunda mopedləri oğurlayan dəstə üzvləri tutulub. Davam edən əməliyyatla oğurluq mopedləri almaqda şübhəli bilinən şəxs də saxlanılıb. Oğruluq hadisələri video müşahidə kameraları vasitəsilə də qeydə alınıb. Binəqədi rayonunda kuryerlərə məxsus mopedlər oğurlanıb. Bir neçə kuryer oğurluq fakti ilə bağlı rayon polis idarəsinə müraciət edib. 5-ci polis bölməsinin əməkdaşları əməliyyat axtarış tədbirlərinə başlayıblar. Ərazi nəzarətə götürülüb. Müşahidə kameraları izlənilib. Görüntülərdə müxtəlif şəxslərin gecə vaxtı Mopedləri oğurladığı anbanın özəksini tapıb. Üzlər dəqiqləşdirilib, dəstə üzvləri yaxalanıb. Onların ətrafında aparılan araşdırmalarla dəstə başçısının keçmiş məhkum olduğu məlum olub. Dəstənin daha bir üzvü eləcə də onların cinayətə cəlb etdikləri, yetkinlik yaşına çatmayan bir nəfər də əsaslı şübhələrlə həbs olunub. İlkin istintaqla müəyyən edilib ki, dəstə başçısı əvvəlcədən oğurluq məqsədi ilə qrup yaradaraq metronun Azadlıq stansiyasının yaxınlığında yerləşən yaşayış obyektlərində kuryer fəaliyyəti göstərənləri hədəf seçib hədəfinə nail olduqda isə əldə etdiyi mopedləri müxtəlif şəxslərə satıb. O mopedlərin birini 140 manat, birini də 160 manata satmışdı. Axırda da polislər tərəfindən saxlanıldıq. Görüşdüyü Yazıldı parkında vaxt təyin elədik, gecə 12-i arası bir arası. Getdik 8-ci mikroayondan moped alaraq. Əməliyyat tədbirlərinin davamı olaraq oğurluq mopedləri almaqda şübhəli bilinən 2 nəfər də saxlanılıb. Həmin nəqliyyat vasitələrinin olduqca ucuz satılması şübhə yaratsa da Alzılar pulu saymaqdan çəkinməyiblər. Mafet sürümlərinin WhatsApp qrupu var idi. Oradan bir tanış sağ vardı. Mənə zəng elədi ki, bəs mafet var, ucuz qiymətə satır. 160 manata aldım. Sonra da polis əməkdaşları tərəfindən məni saxladılar ki, bəs oğurluqdur da. Bu. Bakıda işləyirəm kuryer. Mən sifarişi aparandan qaydanda vəsal dedi ki, masketi satıram. Mən də masketi aldım 140 manata. Bildim ki, o da masket oğurluqdur saxlanılan şəxslərdən oğurlanan mopedlər maddi sübut kimi götürülüb. Qrup üzvlərinin baş şəhərin digər ərazilərində də analoji cinayətlər törətmələri istisna edilmir. Araşdırmalar davam etdirilir.